Salam əziz abonentlər. 19 dekabr ıı, tarixində Dövlət İmtahan Mərkəzinin 3-cü qruplar üçün keçirdiyi blok imtahanının Azərbaycan dili suallarının izahına baxacağıq bu gün. İzahdan əncə bir şey xatırladım ki, videomuzu bəyənsəniz, kanalımıza abunə olmağı və bəyəndim butonuna basmağı unutmayın. Başlayaq sualların izahına. Demək, 1-ci sual. Həm bağlayıcı, həm də ədad kimi işlənə bilən söz hansı cümlədə işlənmişdi? Bağlayıcı və ədad kimi işlənə bilən sözlər hansılardır? Məsələn, "yəni" deyə bilərik, sual ədədi ola bilər, aydınlaşdırma bağlayıcısı ola bilər. "Da", "də" deyə bilərik, "ki"ni deyə bilərik. Baxaq. Yəni bunu bilmirsən, görürsüz, yəni. Birinci cümlədə bağlayıcı və ədad kimi işlənə bilən söz "yəni"dir. O yaşca məndən böyükdür. Burada "ca"nı görüb deminkə hə, "ha", "ca" ədad kimi işlənə bilər. Yəni köməkçi nitqisəsi ola bilər də, amma indi var. Yadda saxlayın, "ca" ədad ola bilər ancaq bağlayıcı olmur. Cə qoşma ola bilər. Yəni cə burada ədat və qoşma kimi olar, amma bizdən nə istir? Bağlayıcı və ədat kimi. Ona görə içini götürməyəcək. Ötən günə gün çatarmı? Çalasan, calasan da günü günə. Calasan da da burada bağlayıcı və ədat kimi işlənə bilər. Ona görə üçüdə götürürük. Çaşd yenə girəydim yuxularıma yuxularına. Demək, caş burada bağlayıcı kimi olmaz. 4-ə çıxdıq. Gəlgəli ayaz günləri yoxdur burada da. İstədim ki onu çağırmayım. İstədim ki, ki burada bağlayıcı vədat kimi işlədə bilər. Demək, 1, 3 və 6-da bağlayıcı kimi işlədə söz var, o da olur elə A variantı. 1-ci sualımızın doğru cavabı olur A variantı. Rahat sualla başladıq. Baxaq növbəti suala, Mən mikrofonu eliyim, ayağıma elişməsin. Aha, növbəti suala baxaq. Nümunənin aid olduğu üslubun xüsusiyyətlərini müəyyən edin. "Abala, sabah gedərsən Həsən keçinin yanına. Deyərsən ki, atamın səndən istədiyi ot bağlamalarını gətirmisənmi? Heyvanlar acından qırılacaq bu gedişlə." Bu birinci, yəni nümunəyə aid olduğu üslub bilirsiz, görürsüz, adi danışıq dilindədir. Yəni məişət üslubudur. Məişət üslubudur, düzdür? Məişət üslubunda dəqiqlik olmur. Obyrazlıq, yəni bu elmi üslubda olur. Obyrazlıq məişət üslubunda olur. Məişət üslubunda olur sərbəstliyi, şifai şəkildə olması, bir də təbiiilik. 2 3 4 Görürsüz abala gedirsən sabah Həsən Çinin yanına deyirsən ki atamın səndən istədiyi ot bağlamalarını sərbəstlik var, təbiiilik var və şifalı şəkildə olması. 2 3 4 Cavab olur C variantı. 1 Elmüs Duba etdi, 5 dəbədi Duba etdi. Cavab C. Daha sonra altından xətt çəkilmiş hansı sözlər məna və qrammatik cəhtdən bir-biri ilə əlaqələnmir? E, yəni altından xətt çəkilmiş hansı sözlər məna qrammatik cəhətdən bir-birinə əlaqələnmir deyəndə qısası demək istəyir ki, söz birləşməsi olmayanı göstərin. Söz birləşməsi biliriksən, məna və qrammatik cəhətdən bir-birinə əlaqələnir, düzdürmü? Amma sizə demək istəyir ki, hansı hissədə altından xətt çəkilmiş söz, yəni ifadə söz birləşməsi deyil. Baxaq. Sınaq imtahanı e, şagirdlərin həyecanını azaltmışdı. Azaltmışdı nə sınaq imtahanı? Həqiqətən də Son nöqtəni burada söz birləşməsidir. Köhnə dildən desə 2-ci nöqtəni söz birləşməsidir. Anı çıxdıq. Müğənninin oxumağı hamını heyran etdi. Nə? Müğənninin oxumağı heyran etdi. Nə heyran edib? Görürsüz, müğənninin oxumağı ikisinin birlikdə mən təhlil edirəm. Oxumağı kimin kimin deyə bilirsiz ki, cümrəhzəvinin sualı yoxdur. Heyran etdi nə? Müğənninin oxumağı yeyəli çal burada da mənsubiyyəti var. 3-cü nöqtəni söz birləşməsi. Buradaca maqəməçi fikirlənməyir. Yeyəli çal burada da Təsirli yal varsa bunu üçüncü növ təyin söz birləşməsi köhnə adı ilə götürürük, yəni qısası buna isim birləşmə deyirik biz. İmtahan zamanı düzgün bölən şagirdlər üçün daha uğurlu olur. Hə. Baxın, cümlələri oxumasanız, belə oxusanız, sınaq imtahanının mətnini oxumağı, imtahan zamanı Vətən əsədi məhəbbətin laləliyi nə oldu variant. Belə oxusanız səhvə yol verəcəksiniz. Gördünüz əvvəl necə dedim? İmtahan zamanı düzgün bölən gördüz olmadı. İmtahan Zamanı düzgün bölən şagirdlər üçün daha uğurlu olur. Baxın, uğurlu olur nə? İmtahan. Kim üçün? Şagirdlər üçün, hansı şagirdlər üçün? Zamanı düzgün bölən. Gördüz? Zamanı düzgün bölən feli sifət tərcibidir birlikdə. Ona görə, yəni imtahan uğurlu olur. Şagirdlər üçün hansı zamanı düzgün bölə? Bu artıq feli sifət tərkibidir və cümlədə təyindir, amma imtahanda mübtədadır. Yəni burada söz birləşməsi deyil. Sadəcə cümləni oxuyub mənasını dərk eləməsə imtihan zamanı deyib həqiqətən də bunu isim birləşməsi kimi götürə bilər. Amma burada imtihan zamanı demir axı, imtihan uğurlu olur. Şagirdlər üçün, hansı şagirdlər üçün zamanı düzgün bölə? Ona görə cavab olur C variantı. Vətən həsrəti də sona yetər, sona yetər nə? Vətən həsrəti. Gördünüz mübtədadır sona yetir nə vətən əsreti. Dədə getdi. Məhəbbətin ilahiliyi vaqif yaradıcılığında daha fərqlidir. Fərqlidir nə? Məhəbbətin, va fərqlidir nə? Məhəbbətin ilahiliyi. Gördünüz? Xəbər, bu da birlikdə bir suala cavab verdi və oldu söz birləşməsi. E variantda getdi. 3-cü sualımızın doğru cavabı olur C variantı. 4-ə baxaq. Ümü qrammatik mənası Və quruluşunu nəzərə alaraq nöqtələrin yerinə uyğun olan sözləri müəyyən edin. Baxaq. Görək nə deyir burada. Demək, Mhm. <laughs> Bu tip sualları biz müəllimlərin şəqabud imtahanında müəllimlərimizə də işlədir. Hətta sınaqlarda abituriyentlərə də təqdim eləyir. Əslində çətin suallar deyil. Sadə qrafik olaraq baxaq. Çəkizizlik nədir? Çəkizlik belə yazaq da. İsim, çoroğlu isim. Bura yazdığım isim. Yəni bu xanadakılar isimdir. Düzdür? Gəldim bura. Qələmin rəngini dəyişim. Yaşılı seçək. Göyçək sifətdir, uzun-uzun sifətdir. Demək, bu xana olacaq sifət xanası. Bura yazdım sifət. Keçirəm 3-cü xanaya. 3-cü xanada da Milyard sayı 3-cü sayıdır. Demək, bu xana da oldu say xanası. Bura oldu sayı. İndi bizdən nə istəyir? Bizə deyir ki, gəlin görəcəyik. Bildim ki, yəni birinci bura yazacağım söz ismim olmalıdı. Bura yazacağım söz sifət olmalıdı. Bura yazacağım söz sayı olmalıdı. Bu aydın məsələ. Daha sonra indi necə isim yazmalıyıq? Çoroğlu mürəkkəb isimdir. Çəkizsizlik düzəltmə isimdir. Hə, demək bura sadə isim yazmalıyam. Hardan bildim? Göyçək sadə sifətdir. Uzun-uzun mürəkkəb sifətdir. Demək bura mən düzəltmə sifət yazmalıyam. Milyard sadə saydır, 3-cü düzəltmə saydır. Bura mürəkkəb say yazmalıyam. İndi axtarıram mən. Sadə isim, düzəltmə sifət, mürəkkəb say. Kitablar həqiqətən də sadə isimdir. Olar Na bələd, na şəkildçi bələd də sözdür. Düzəltmə sifəti. Na bələd adam necə adam? Budur olar. 2.5 kəsr sayıdır və onluq sayı sistemidir. Bilirsiniz, mürəkkəbdir. Budan mürəkkəb sayı. Düzdür? Proyəzə bilirəm. E cavab A variantıdır. Daha sonra baxaq görək niyə görə uyğun gəlməz. Məsələn, B variantı 5-ci dədəki sözünə görə uyğun gəlməz, çünki 5-ci beşinci, 5-ci dədəki sifətdir. Sifət olduğuna görə bizə mürəkkəb say lazımdır. Heç mürəkkəb deyil. Birincisi düzəltmədir, ikinci də şey, yəni bu say deyil, artıq sifət olubdur. Ona görə B olmaz. Sonra C variantı bacarıqlı sifətdir, ona görə olmaz. Beşlik say deyil, ona görə olmaz. Zootexnik də sifət deyil, ümumiyyətlə çayğın gəlmir. Kənd olar, şəhərli isimdir, sifət deyil. Şəhərlidir, məktəblidir, Hüseynli, Həsənli, Azərbaycanlı, Şəkirli, Bakçalı, Gürcüstanlı Sonra ona görə D variantı uyğun gəlmir. Heç beş cütdə burada say yəni numerativ sözünə sahib birləşmə mürəkkəb sayı yaratmır. Dadlı sifətdir. Daha doğrusu dadlı sifətdir. Amma bizə ism lazımdır. Sadə ism lazımdır. Olmaz. Ona görü, dadlı görə dadlı sözünə görə E variantı da olmaz. 4-cü sualın doğru cavabı olur A variantı. Keçdik 5-ci suala. Hansı cümlələrdə olmaq feili müstəqil xəbər kimi işləməmişdir? Olmaq feili nə zaman müstəqil xəbər kimi işlənə bilər? Mən şəhərdə oluram. Yaşamaq mənasında yaşamaq. Daha sonra e, demək, mən icrasda oldum. İştirak etmək mənasında. Sonra deyirəm ki, e, zəlzələ Bizim məsələn, şəhərdə olmadı. Olmadı baş vermək mənasında. Məsələn, zəlzələ Yaponiyada oldu. Baş vermək mənasında olur, demək, müstəqil. Dilə baş vermək. İndi baxaq, bir də anadan olmaq mənası var. Allah həmişə bizə yardımcı olmuşdur. Yardımçıdır, yardımcı olmuşdur. Burda ikisi bir götürüləcək. Aha, görün yaşamaq, iştirak baş vermək funksiyasını yerinə yetirmir. Demək, burada artıq birləşərək yaşamaq sözüylə birləşərək mürəkkəb tərkibi fel yaradıbdı. Ayrılmayacaq. Özündən əvəzçi sözlə birlikdə, ya həm də dırla əvəz eləyə bilərəm. Baxın, Allah həmişə bizə yardımçıdır. Olmağı çıxın dır qoyun. Sonra, bəlkə mən səninlə yenə danışmalı oldum. Baxın, bəlkə mən səninlə yenə danışmalıyam. Oldum, nə oldum? Danışmalıçin mən olmur. Görürsüz, danışmalı oldum. Birlikdə xəbərdir. Həm də yaşamaq, iştirac baş verməy funksiyasını yerinə yetirmir. Demək, ikidə də müstəqil işlənmir. O, çox vaq işdən evə qayıdıb qardaşını gözləməli olurdu. Gözləməli olurdu birlikdə olur xəbər. Müstəqil deyil. Ona görə üçüdə götürəcək. Yerini Trupanın irq çıxışı, yenə <laughs> yerləndi. Yenə Trupanın irq çıxışı Bakı Dövlət Sirkinin binasında oldu binasında oldu. Baş verdi. Ona görə oldu harda? Bakı Dövlət Sirkinin binasında nə yeni trup trupanın iç çıxışı hansı yeni. Demək oldu burada müstəqil xəbərdir. Dördü götürmürük, baş vermək mənasındadır. Ən yaxşı balıqlar Kür çayında olur. Həm də mövcuddur mənasında olur, ayrı olur. Məsələn Ən yaxşı balıqlar kür çayında mövcuddur və ya kür çayında yaşayır həm yaşamaq mənasını ifadə edir, həm də mövcudduq. Yəni mövcudduq mənasını da mikrofon ayağıma ilişir. Hə. Demək, mövcudluq mənasında da işlənəndə ayrı olur. Olur nə? Balıqlar. Harda? Kür çayında. Hansı ən yaxşı? Və salam. Olur burada ayrı olur. Yəni bura mövcudluq mənasında yaza bilərik ki, mövcudluq mənasında da ayrı yazılır. Demək, 5-də də müstəqil cümlə üzvü, yəni müstəqil xəbərdir. Bizdən işlənməyənləri istiyi istədiyinə görə işlənməyənlər olur 4-də, bir də 5-də. 4 və 5. Bax, görə, elə variant var. 4-lə 5, hə, E variantı. Neçinci sual idi bu? 5-ci sualda doğru cavab olur E variantı. Sonra davam edirik 6-cı sualla. 6-cı sualla davam eləyək. Uyğunluqdur 6-cı sual. Amma sayda uyğunluqdur. Belədim variant da düşsün. Variantı da tam şəkildə görün. Hə. Feildən düzəlmiş sifət, iç elektrik şəkilçisi vardır. Sifətdən düzəlmiş isimdir, feildən düzəlmiş isimdir, çöküb feil özün ismindən düzəlmiş isimdir, saydınca. Nəysə. Yanğın Yanmaq felindən yanğın ismi də deyir, yanğın baş verdi. Sual verəndə nə baş verdi? Yanğın, məsələn, güclənirdi, nə güclənirdi? Yanğın, yanmaq felindən yanğın ismi düzəlib. Bu, feldən düzələn isimdir. İsim. Döşəkcə, döşəmək felindən döşək ismi, döşək ismindən də döşəkcə ismi. Feldən düzəlib isim, ismindən də düzəlib yenə isim. Düzdür? Üzgün Üzmək feili, yəni məni üzdü. Üzmək feilindən üzgün insan, üzgündür, necədir? Üzgün sifəti düzəlib. Həm də gün şəkilçisi bu, əzgin, üzgün, düzgün, düzgün. Feildən düzələn sifətlərdir. Feildən düzəlmiş sifətdir. Çoxalmaq, çox sayından çoxalmaq feili düzəlib. Saydan düzəlmiş feildir. Düzgünlük, düzmək feilindən düzgün sifəti, düzgün sifətindən də düzgünlük feili, e, dadurtu ismi. Demək, feldir. Fəildən düzəlib sifət, sifətdən də düzəlib isim. İndi baxaq. Fəildən düzəlmiş sifət hansı oldu? Fəildən düzələn sifət üzgün. Düzdür? Bura yazacağıq C. Sonra iki leksik şəkilçisi var, sifətdən düzəlmiş isimdir. Aha. İki leksik şəkilçisi var, cün və lüc. Sifətdən düzələn isimdir. Sözün nədən yarandığını, nədən düzəldiyini bilmək üçün nə ilə məh lazımdır? Son leksikə qoyurduq kənara. Baxırdıq, söz nədir? Düzgün. Düzgün sifətdir. Sifətdən düzələn isimdir. Demək, bunu e, söz yaradjığının izahını vermişik YouTube-da. Ona görə geniş danışmıram, baxa bilərsiz. Bura yazdıq E variantı. Fəildən düzəlmiş isim. Fəildən düzələn isim. Yanmaq felindən yanğın ismi. Bura yazdıq A variantı. Kökü fel, özü isimdən düzəlmiş isimdir. Kökü fel, özü isimdən düzəlmiş isim. Döşəmək felindən döşək ismi yaranır. Döşək ismindən də döşəyici ismi yaranır. Demək bura yazdıq B variantı. Saydan düzəlməş feil. Saydan düzəlməş feil çoxalmaq. O da olur D variant. 1C, 2E, 3A, 4B, 5D. 1C. Sonra 2 nədir? 2E, hə, D variantı. 1C, 2E, 3A, 4B, 5də 4B, 5dədir, düzdür. 6-cı sualın doğru cavabı olur E variantı. E. Keçirik 7-ci suala. Cümlələrdəki təsriflənməyən felər haqqında düzgün fikirləri müəyyən edin. Hər şeylə təcərrübləmiş işçilər tikinti sahibi ilə söhbətləşərək sabah yeni iş yerində toplaşmağa qərar aldılar. Bu cümləmə tanışdır. Hə, bu cümlə mənə tanış gəlir. Hə, mənə tanış gəlir. Yəqin dimdə çoxcuman ki, yəni test izahlarında rast gəlmişik. Dövlət imtahanı üçün öz toplusunda elə bu cümlə var. Ama şərti bu formada deyil deyəsən. Səf eləməyəmsə şərti bu formada deyil. Amma bu cümlə var. Test toplusunda var. Ona görə test toplusun mükəmməl işləmək lazımdır. Abiturientlər 11-ci sinif, 9-cu sinif mükəmməl işlən test toplusunu. Təsəffünənmənfərlər haqqında düzgün fikir. Hər şeylə təsdiq edilmiş işçilər tiçinti sahibi ilə söhbətləşərək sabah yeni iş yerində toplaşmağı qərara aldılar. Stula söykənən Tikinti sahibi isə tikdirəcəyi bina üçün istifadə ediləsi materialların adını sadalayırdı. Demək, görürsüz altından xətt çəkdiyim təsriflənməyən feillərin. İndi baxaq. Məsdar mənsubiyyətə görə dəyişib. Hani məsdar. Təcrid edilmiş feil sifətdir. Söhbətləşərək araqərəc feili bağlamadı. Söylətəndən feil sifət, istifadə ediləsi feil sifət, tikdirəcəyi açaq şəkilçisindən feil sifət. Toplaşmağa Demək, iş yerində toplaşmağı qərar aldılar. Sual verin nəyi? Nəyi sual verə bilərəm? Demək, təsirlilik alın, belə deyim, təsirlilik haldadır bu söz. Toplaşmağı, həm də öz artıra bilərəm, bilmirəm. Öz toplaşmağa qərar aldılar olmaz. Amma deyirəm ki, uşaqların toplaşmağı ə, lazımdır. Nə lazımdır? Nə? Görsünüz nə sual verdim. Amma burada baxın, iş yerində toplaşmağı nəyi? Nəyi sual verə bilər insə, Həm də baxın, uşaqların toplaşmağı mənsubiyyət olanda bunu qoya bilərik yerinə. Bu lazımdır. Amma baxın, təsirlik halı seçə bilmirsinizsə yerinə bir dənə bunu qoyun. Bunu Hansının təsirlik halı, hansının mənsubiyyət şəkilçili söz olduğunu tapmaq istəyirsinizsə bunu qoyun. Sabah iş yerində bunu qərarə aldılar. Bunu. Gördünüz toplaşmağı bunu. O nədir burada? Təsirlik hal vəsalan. Toplaşmağı da da təsirlik haldır. Demək, bir səhvdir, məsuliyyət deyil, o təsirli aldı. Quruluşca növlərinə görə sadə və mürəkkəbdir. Həqiqətən tərciz edilmiş, nədir? Hmm, mürəkkəb. Toplaşmağı, toptan topla toplaş. Top olmaq, cəm olmaq, bir olmaq, toplu şəkildə dayanmışlar. Orda sözün kökü topdur. Futbol topu, döyüş topu deyil, top olmaq, cəm olmaq mənasındakı top ismidir. Söhbətləşmək Leksik şəkil düzəltmək olanda var. Yəni sadə və mürəkkəb yox, toplaşmaqdır, söhbətləşməkdir. E, bunlar da nədir? Tişdirəcəyi, tişdirmək. Mürə... Düzəltmə də var. Yəni tək üçü də var. Sadə mürəkkəb deyil. Ona görə 2 də tərəfdə. Bütün formalarına aid nümunə var. Təcriz edilmiş, ondan sonra tişdirəcəyi, stula söykənən istifadə ediləsi fel isfətdir. Söhbətləşərək feili bağlamadı, toplaşmağı da məsdərdir. Demək bütün formalarına aid nümunə var. 3 düzdür. Feli sifətin zamana görə hər növünə aid nümunəsi var. Təciz edilmiş keçmiş zaman məzmunlu, söykənən indiki zaman məzmunlu, titrirəcəyi istifadə ediləsi gələcək zaman məzmunlu düzdür, var. 4-də düzdür. Bütün formalar ismin xüsiyyətini daşıyır. E Təhziz edilmiş işçilər tşintiz. Hə, baxın, ismin xüsusiyyətini daşıyırsa, ismin sualına cavab verməlidir. Deyirəm ki, ə, oxuyanlar gəldi. Sual verin, kim gəldi? Oxuyan. Desəm ki, oxuyan uşaqlar gəldi. Uşaqlar hansı oxuyan? Görürsüz, oxuyan hansı sualına cavab verir? İsmin xüsusiyyətini daşımır. Amma deyirəm ki, oxuyanlar gəldi. Sual verin, kim? Burada da baxın, hər şeylə təhziz edilmiş işçilər. Hansı işçi işçilər hər şeylə təhziz edilmiş? Hansı sualına cavab verir? Amma desəm ki, hər şeylə tədris edilmişlər tikinti sahibi ilə söhbətləşdilər. Kim? Burada işçi sözü olmasaydı isimləşərdi. Və ya istifadə ediləsi materialların görürsüz? Hansı material istifadə edilərsə, material sözü olduğuna görə isimləşmir. Titdirəcəyi bina, hansı bina? Burada da isimləşmirdi. Ona görə 5 səf fitirdi. Bizə nəyi istəyir? Düzgün fitrləri istədiyinə görə cavab olur 3-nə 4, elə variantımız da var, A variantı. Demək, 7-ci sualın doğru cavabı olur A variantı. Davam eləyək 8-ci sualına. <laughs> Bir az balacalaşdıraq. Demək, Cəmil baxışımdan məni sizə oxşadır nümunə əsasında klasteri tamamlayan fikirləri müəyyən edin. Hərəkətin də bunu gəlir əlimdə tutam mən ə, qədim köhnə tüclü olanı da var, əlində tutub oxuyurlar. Gələ belə tutam. Demək, Cəmil baxışımdan məni sizə oxşadır nümunə əsasında klasteri tamamlayan fikirləri müəyyən edin. Hərəkətin danışılan vaxtıdır. Cümlədəki fel, hə, fel oxşadır felin istəyirsiz sözün kökünü yəzaq, oxşamaq, oxşatmaq, oxşadır. Cəmil oxşadır. Bax burada hansı növdədir? Bir dənə növünü tapaq. Özü oxşadır burada. Düzdür? Məlum növdədir. Yadda saxlayın. Yəni işi Cəmil özü icra edir. Cəmil güldürür, Cəmil oxşadır, Cəmil yandırır, Cəmil öldürür. Bunların hamısı məlum növdədir. Oxşatmaqda kiminsə tərəfindən oxşatmır. İcbar növdə bilirsiz ki, bax sildirir. Lövhəni sildirir. Özü silmir ki, düzdür? Kimənsə sildirir. Amma burada özü oxşadır. Ona görə bu söz İcbar növdə deyil, yadda saxlayın məlum növdədir. İndi baxaq. Hərəkətin danışılan vaxta aid olduğunu bildirir, bunu veribdir. Düz. Tərkibi kök, iki qrammatik sxemə yox, kök yazmışam, leksik qrammatik sxemə aiddir. Bizdən ə, tamamlayan fikirlər, yəni düz fikirlər istədiyinə görə bu səhvdir. Qrammatik şəkilsiz. Hərəkətin danışılan vaxta aid olduğu o deməkdir, yəni indiki zamandır. Həqiqətən də oxşadır. İndiki zamanda onu deyim yadınızda saxlayın. Düz fikr ona görə istəyir bizdən. Qrammatik şəkilçisiz işlənsə, sözdə cingiltili samit olmas. Hə. Qrammatik şəkilçisiz işlənsə. Baxın, <laughs> demək sözümüz oxşatmaqdır. Oxşamaq. T şəkilçisi əlavə el itmişik olub oxşatmaq. Oxşatmağa da indiki zaman olsa, oxşatdır deyil axı. Məcburuq bu saitə görə t d-yə çevrilibdi. Olub oxşadır. Amma bu ır olmazsa, yəni indiki zaman şəkilçisi olmasa, söz ular oxşatmaq, oxşat olar. X daşıq da t da olar dincirtili yox, çar samit. Amma bura mən indiki zamanı artırsam, olacaq oxşadır. Yəni bu saitə görə t d-yə çevrilibdi. Bu sait olmasa, olacaq t oxşat. Burda da x-dır, ş-dır, t-dır, hərçisi də çardır. Deyil, dincirtili samit olmaz, bu düz fikirdir. İcbar növdə olan feldir. Bayaq izah elədik. Məlum növdə deyil, icbar növdə deyil. Getdi. Altına xətt çəkilmiş hissə iki şəkildən. Han altına xətt çəkmişdə yoxdur axı. Necə deyək ki, orijinalına baxım. Hə. Hə. Bildim, bildim. Demək Burda bir şey gözümüzdən qaçıbdı. Bunu göstərim sizə. Bunu, yəni təmizləyəndə bu hissələr silinibdi. Burda, eee, testin orijinalında dırın altından xətt çəkilibdi. Dırın altından orijinalında xətt çəkilibdi. Sizin də yadınızda qalsın. Demək, dırın altından orijinalda xətt çəkilib. İndi deyir ki, altından xətt çəkilmiş hissə iki şəkildən ibarət. Həqiqətən də, baxın, oxşamaq, oxşamaq, sözün kökü oxşatmaq oxşadır. Oy. Nə qıtdın sən? Nəysə qöydəsən yazım. Söz necədir? Oxşatdır. Bəyəq dedikdə təkməncə təhlil elədik. Sözün kökü oxşamaqdır. D feildən feildən şəkilçə, ır da indiki zaman şəkilçəsi, düzdür? Demək, həqiqətən də bu dur iki şəkilçidən ibarətdir. Bir fel, leksik şəkilçisi, birincisi e, zaman şəkilçisi. Düzdür. 4 də düzdür. Yönəldən subyekti yoxdur. Hə. Bax, bu maraqlı bir fikirdir. Yönəldən subyekti yoxdur ki, deyirəm ki, e, get döşəməni sildir. Mən yönəldirəm onu. Mən özüm silmirəm, mən yönəldirəm. Məlumatı, məsələn, məqaləni oxutdur. Düzdür? Və ya Deyirəm ki, e, bunu yazdır, mən yönəldirəm. İcbar növə. Bax, e, yönəldən subyekt icbar növdür. Yönəldən subyekt yoxdusa, demək məlum növdür. Həqiqətən də bu məlum növdür. Amma desək ki, yönəldən subyekti var, o zaman siz icbar növə vaxtaracaydınız. Yoxdur dediyinə görə düz fikirdir. Cavab olur 2, 4, 5. O da olur D variantı. Davam eləyirik. Aha. Şəxsə görə növü düzgün göstər, yəni 8-ci sual ol oldu D variantı. Şəxsə görə düzgün göstərilmişdir şəxsi cümlə: "Məhəbbətə həyat verən saf nəfəsdir." Nəfəsdir, nə məhəbbətə həyat verən. Mübtədası olduğuna görə biz onu şəxsi cümlə götürə bilmərik. Şəxsi cümlənin mübtədası olmur, bərpası da mümkün deyil. Demək, qeyri-şəxsi cümlə. Ay hacı, görəsən bizim şəhərin yollarını da təmir edəcəklər. Qeyri-məyən şəxsi cümlələr odur ki, Demə adam mübtəda iştirak etmir. Xəbərində larlər. 3-cü şəxsin cəmi olur və görəsən də varsa, ümumiyyətlə bir görəsən əsasən qeymi şəxsi cümlələrdə işlənir. Baxın, təmir edəcəklər kim? Onlar. Müəyyən bir qrupa aiddir. Bu hər kəsə aid bir fikir deyil. Hamı gedib onların demək, yollarını təmir etməyəcək, müəyyən bir qrupa aiddir, düzdür? Ona görə də təmir edəcəklər ə de görəndə yəni, xəbəri üçüncü şəxsin cəmində də, mübtədası da yoxdur, müəyyən bir qrupa aid edildiyi üçün olur qeyrməyən şəxsli cümlə. Demək, 2 düz fikirdir, amma bir səhv idi. Müəyyən şəxsli cümlə. İskəndərin otağı küncdə dəmir çarpayı, qabağında köhnə məz üstündə də bir kitab var idi. İskəndərin otağı, oy var idi, nə idi? Özünə xəbər düşdü. İskəndərin otağı ikincidə dəmir çarpayı, qabağında ay sə ol hə. E Əsər oxuyanda əsərlərin, romanların başlığında və ya dram əsərlər, daha də dram əsərlərin başlığında baxın, Xüsudvanın atavanda filan deyir. Iı, və ya başqa əsərlərimizdə, məsələn, deyir, məsələn, Xüsudvanın otağı və ya orada deyir ki, ıı, Şuşa qalası. Görürsüz, bir-bir bunları sayır, xəbərsiz cümlələr olur. Xəbəri yoxdursa adlıq cümlədir. Məhəyyən şəxsi cümlə ola bilməz. Demək, bu da səhv fikirdir. Bunun da üstünən böyük bir xətt çəkirik. İşləyəndə Vüqar, oxuyan da Vüqar. Deyə bilərsiniz ki, mənim bu xəbər yoxdur da. Yox. İşləyəndə Vüqardır, oxuyan da Vüqardır. Əslində xəbəri burada Vüqardır içində də. Sadəcə dır ixtisar olunubdur. Xəbər qalıbdır. Vüqar sözü xəbərdir, qalıb. Şəkil ixtisar olunubdur. Ona görə bu söz, bu cümlə adlıq cümlə yox, müəyyən şəxs cümlədir. Ümumi şəxs cümləsi. Şu anın təbiətinə heyran olmaya bilmirsən? Düz fikirdir. Ümumi şəxsi cümlə hamıya aid olan cümlələrdir və ikinci şəxsdə ola bilər, üçüncü şəxsin cəmində ola bilər. Məsələn deyir ki, yol boyu ə, meşəliklərə rast gəlirsən. O yoldan keçən hər kəs o meşəliklərə rast gəlir, tək sən yox. Şahın təbiətinə də heyran olmaya bilmirsən. Yəni bu hamı üçün hamıya aid bir fikirdir. Tək mənə və ya sizə aid bir fikir deyir, hamı üçün həqiqətən də gözəl təbiətə olduğu üçün şahın təbiətinə baxdıqca heyran olursan. Şahın təbiətinə heyran olmaya bilmirsən. Bu ham üçün olan bir fikirdir. Yəni onun o təbiətə görən hər kəs üçün olan bir fikirdir. Ona görə ümumi şəxsi cümlədir. Demək, sizdən də düz fikirləri istədiyinə görə cavab olur 2 və 5. 2 və 5 də olur E variantı. Demək, 9E. Hələ var vaxt. Davam eləyirik. Neçənci sual? 10-cu sual. Yoxmadır. <laughs> hə, burdadır. 10-cu suala baxaq. Bu nədir belə? Həm sadə, həm də düzəltmə sifətin işləndiyi cümlələri müəyyən edin. Yorğun bir alda meşənin ortasındakı kiçik təlaya gəlib çıxdı. Yormaqdan yorğun e, düzəltmədir. Meşənin ortasında kiçik sadədir. Demək, biri götürə bilərik. Dağınıq düşüncələr böyük işləri görməyə mane olurdu. Dağınıq sadədir. Dağdan dağınmaqdan dağınıq yaranmaz dağınıq sadədir, dağınıqdır, dağındıdı. Bunlar sadə sözlərdir. Böymək felindən də böyü ismi, e, böyü sifəti yaranır daha doğrusu. Böyük işlər. Necə işlər? Böyük də düzəltmədir. Sadə də var, düzəltmə də var içində. Gətiririk. Belə miscin görçəmlə səni sevməzlər. Burada ümumiyyətlə bir cədən sifət var. Bunu ümumiyyətlə çıxırıq. Belə əvəzlikdir. Görçəm isimdir. E, səni əvəzlikdir. Sevməzlər feldir. Miscin də sadə sifətdir. Ona görə e, çıxdıq bunu. Möhtəşəm Bakı gecələrini Dalğalı Xəzər daha da gözəlləşdirir. Möhtəşəm sadə sifətdir. E, dalğalı düzəltmə sifətdir. Demək 4-ü də götürəcək. Yeni salınmış parkda əlvan çiçəklər göz oxşuyurdu. Demək, burada baxın. Yeni və əlvan sadə sifətlərdir. Salınmış burada qarışdırmayın. Felisifət olduğuna görə burada düzəltmə sifət yoxdur. Ona görə 5-i çıxdıq. Sonra daha doğrusu yeni salınmış burada e, təzə salınmış, indi salınmış, yəni sifət götürməyəc bunu. Özündən sonra həm də fel gəlib. Qət, sifət götürmürük. Burda bir dənə sifət var, o da əlvan, o da sadə sifətdir. Və salam. Yeni salınmış felin sifət tərkibidir. Götürmürük. Çiçək isimdir, park isimdir. Göz oxşamaq da birlikdə, yəni əfrazoloji birləşmədir. Bayram qabağı özünə kostyum almış, olduqca səliqəli geyinmişdi. Bayram qabağı nə vaxt, nə zaman? Burda zərf kimi işlənibdi. Özünə əvəzlikdir. Kostyum isimdir, almışdı, feldir. Olduqca səliqəli ədaddır, səliqəli. Burada bir də nə düzəltmə sifət var, gəlmişdə fel. Bir cədə nə sifət işlənib, o da səliqəli. Bunu da götürmürük bizə. Azı ki sifət lazımdır ki, biri sadə olsun, biri düzəltmə. Doğru cavab 1-dir, 2-dir və 4-dür. 1 2 4. 1 2 4. O da olur B variantı. 10 B. Davam eləyirik. Demək, 11-ci sualla davam eləyirik. Hansı sözlərin yazılışı səhvdir? Lüğətə əsaslanan sualdır. Konvensiya doğru yazılıb. Xına yağdı. Xına yağdı kimi düşünməyin. Yağdı. Məsələn, xınanı yağdı. D nədir burada? Şəhdi keçmiş zaman, düzdür? Xına yağdı. Yəni o d-nə yadda saxlayın. Sadəcə mürəkkəb sözün tərkib hissəsi olubdı indidə. Yəni bunu ayrıca biz təhlil eləmirik. Ona görə bu düz yazılıbdı. Səhv istil bizdə. Asfalt f olmalıdır. Üç səhvdir. Batareya, batar. Bax, batar sözündən yadda saxlayın. Batar, bater deyil, batar. Lotereya ilə qarışdırmayın bunu. Bunu batar sözü ilə yadda saxlayın. 3-dür, 4-dür, barelyev, baraliyev, barelyev. Reliyev sözü ilə yadda saxlayın. Barelyev 5 də səhfdə. Demək, 3, 4 və 5. 3 4 5, o da olur A variantı. 11 də oldu nə? A Davam edəliyik 12-ci suala. Hansı sözdə fərqləndirilmiş hissəni həmsərt şəkilinə şəkilçisəm də isə hissəcəcik mi fikirləşmək olar? Bunda çətinlik çəkirsizsə buna aid YouTube-da video izahımız var, baxa bilərsiniz. İsə hissəcəyinin şəkilçiləşmiş forması ilə şərt şəkilindən necə fərqləndirirəm? Qısası şərt şəkli olması üçün səhnə şərt şəkilindən şəkilçisini çıxıb yerinə maqiza bilərəm. Baxın, yazırsam maq deyə bilərəm. Şərt şəkilindən əvvəl mütləq ə e, belə deyim də ya kökə ya başlanıçı var mə artırlı e, şərt şəkilçisə özündən əvvəldə qrammatik şəkilçi olmur inkar istisnası. Məsələn, yazma yazmasa deyə bilərəm. Yazsa, yazmasa belə deyə bilərəm. Şərt şəkilçisindən əvvəl e, qrammatik şəkilçi olmaz. Bircə də inkar edə bilər, başqa heçnə. Burda da yazır, irinci zamandır. Görürsüz? qrammatik şəkilçi olduğuna görə bunu leksik şəkilçə kimi düşünə bilmərəm, yazırmaq deyə bilmərəm. Ona görə A-nı çıxdım. A şərt olmaz. Gedirsə, bax, getməkdən gedirsə. Burda ir nədir? Zaman. Gedirmək deyə bilmirəm. Yəni bunun leksik kimi düşünə bilmədimə görə B də getdi. Sonra düşünsə, düşünsə də düşünmək birbaşa kökə artırıldığına görə isə hissəciyə olmaz. Yəni birbaşa kökə artırılan nədir? şərt şəklində. Ona görə də dənizə çıxdıq. Aparsa, aparmaq sözün köçü, burada da birbaşa kökə artırıldığı üçün şərtdir. İsə birbaşa kökə artırılmır. Feilin gerini artırılmır. Yəni məsələn, oxusa desək, yastadı. Feilin birbaşa kökünə artırılan sahəsə olur şərt şəklidir. İsə yox. Ona görə burda isə kim düşünə bilmərik. Baxın, qaçırsa. Bax, deyirəm ki, uşaq yolla qaçırsa Vurğunu atram ırın üstə qaçırsa, qaçmaq sözünün kökü ır indiçi zaman, sağ da isə hissəci. Bir kök, iki qrammatik olur. Birdə deyirəm ki, onu qaçırsa, qaçırmaq feili. Məsələn, qızı qaçırsa, qaçmaq sözünün kökü qaçırmaq, qaçırsa. Qaçmaq, qaçırmaq, qaçırsa. Bu zaman olur nə leksik. Gördünüz, başlanğıc formaya artırılan sağ isə şərt şəklidir. Qrammatikdən sonra artırılanda isə Demək, doğru cavabımız olur C variantı. 12-də doğru cavab C idi. 13-də Milli müstəqillik elə mur Milli müstəqillik elən nurdur çi, onun qarşısında zəncirlər qırılır, taxtac əriyib kül olur. Mustafa Kemal Atatürk. Bu cümlə sadə cümləyə çevrildikdən sonra altına xətt çəkilmiş ifadələr. İndi baxaq. Milli müstəqillik elə nurdur çi, onun qarşısında Elə nurdur ki, onun qarşısında zəncirlər qırılır, taxtac əriyib kül olur. Ee, milli müstəqillik qarşısında zəncirlərin qırıldığı, taxtacın əriyib kül olduğu nurdur. Bax belə sadələşdiririk. Milli müstəqillik qarşısında zəncirlərin qırıldığı, vergül, taxtacın əriyib kül olduğu nurdur. Gördünüz? Nurdur nə milli müstəqillik. Necə? ə qarşısında zəncirlərin qırıldığı, necə taxt tacın əriyib kül olduğu 2 dəfə təyin olur. Aydındır? 2 dəfə təyin olur. Demə, həmçinin sözlərlər olar, həqiqətən də 2 dəfə təyin olar. Təkrar cümləni deyirəm, yenə yadda saxlayın. Bunu sadələşdirəndə milli müstəqillik qarşısında zəncirlərin qırıldığı, taxt tacın əriyib kül olduğu nurdur. Sadələşəndə belə olar. Orda da qarşısında zəncirlərin qırıldığı ilə taxtacın əyib kül olduğu həmcis təyinlərdir. Olar baş üzv olmaq dedik təyindir, baş üzv olmaz. Təyinə sualın cavabı nəcə nurdur? E, taxtacın əyib əyilib kül olduğu, əyib daha doğrusu kül olduğu, e, qarşısında zəncirlərin qırıldığı. Necə? Kisdə necə sualın cavabıdır? Təyinin sualına düzdür. Çünki təyindir. İsmi birləşmə olar, ismi birləşmə yox. Baxın, e, əriyib kül olduğu Bir də qırıldığı, tük plus mənsubiyyət varsa, demək feili birləşmədir, ism birləşmə yox. Bunu da çıxdıq. Cavab oldu 1-n 3. Nə istir bizdən? Doğru fikri istəyir. Hə, e, ifadəni düz istir də bizdən. Düz də olur 1-n 3, o da olur D variantı. Sonra hansı nümunələrdə qrammatik cəhətdən aslı cümlə müstəqil cümlədəki işin məqsədini biraz balacalaşdırım. Gözüm aldı. Aha. Demə, hansı cümlələrdə qrammatik cəhətdən aslı cümlə müstəqil cümlədəki işin məqsədini bildirir? Baxın, qrammatik cəhətdən aslı cümlə deyir üçün baş və budaq cümlə. Aslı cümlədə e, yəni e, budaq tabe olan cümləni deyir. Ona görə bizdən şərtdə mürəkkəb cümləni istəyir əslində və e, məqsəd budaq cümləsi. Yəni bizdən məqsəd budaq cümləsi. Yəni budaq cümlənin növlərini salmırıq, deyə-deyə, yəni bal kimdə salıblar testlərdə. Demə bizdən məqsəd budaq cümləsini istəyir. Sizi də onu narahat etdiyim üçün, sizi də onu da narahat etdiyim üçün üzr istəyirəm. Üzr istəyirəm, xəbərdir. Sizi də bu ümumi sadə cümlədir. Mürəkkəb cümlə olmadığı üçün bunu çıxdım. Mənə mürəkkəb cümlə lazımdır. Məqsədimiz o idi ki, Azərbaycanı doğru şəkildə tanıda bilək. Baxın, bu ə, məqsəd budaq cümləsi deyil. Məqsəd Azərbaycanı doğru şəkildə tanıda bilmək məqsədimizdir. Xəbər budaq cümləsidir. Bax, məqsədimiz odur. Sual verin, nədir? O idi, nə idi? Bu birinci başa sual verib cavabı budaqdan gəlir də. Məqsədimiz o idi ki, sual verin nədir, nəyi idi. Məqsədimiz odur ki, o idi ki, nədir sualına cavab veririk. Bu xəbər budaq cümləsidir. Xəbər budaq cümləsi olduğuna görə, yəni içində götürməyəcək. Maşını torpaq yola saldı ki, onu izləyənlər təqibi dayandırsınlar. Baxın ə onu izləyənlərin təqibi dayandırmağı üçün maşını torpaq yola saldı. Sadələşdirəndə MacPlus 3-ünü bərpa etdi. İkincisi də, yəni hələ ki bu salıbdı, bu iş görülübtü, amma bu iş görülməyibdi hələcə. Nə məqsədnə maşını torpağa salır? Maşını torpağa salmağının bir məqsədi var ki, izləyənlər təqibi dayandırsınlar. Məqsəd budaqcüməsidir. Səbəblə məqsədin fərqi odur ki, mənim məqsədim ali məktəbə məsələn qəbul olmaqdır, məqsəd də, bu məsələn, mən çox oxuyuram ki, ali məktəbə qəbul olum. Hələ ki mən oxuyuram, amma qəbul olmamışam. Çünki o mənim məqsədimdir. Hələ ki mən məqsədimə çatmaq üçün çalışıram. Məqsəddə oxumaq işi icra olunur, amma hələ ki qəbul olmaq işi icra olunmayıb. Biridir olur, biri yox. Burda da maşını torpaq yola salıb, icra edib. Amma izləyənlərin dayandır, hələcə izləyənlər onu dayandırmır da. Hələ ki o məqsədlə salıb. Demə 3-ü götürürük. Orada meşə massivləri salınırdı, çünki yaşılığın xeyrini bilirdilər. Baxın, ma ə, meşə massivi də salınıbdı. Yaşılığın da xeyrini bilirlər. İki işin ikisi də icra olunub. Həm də sadələşdirin. Yaşılığın xeyrini bildikləri üçün d + 3-ünlə sadələşdirsə nə olur bu səbəb? Ona kimi 4-ü götürürük. Götürmürük. Malq + 3 olsaydı, o zaman götürərdik. Cüzar anasını həyat qapısında gözləyirdi ki, xoş xəbəri tez çatdırsın. Demək, xoş xəbəri çatdırmaq üçün anasını ə, demək həyat qapısında gözləyirdi. Baxın, gözləyir, gözləməyi işi icra eləyir, gözləyir. Amma hələ ç xəbəri çatdırmay baxı. Anasına xəbəri çatdırmaq üçün gözləyir. Ona görə 5-i də götürəcək. Nə məqsətlə gör gözləməyin bir məqsədi var? Cavab olur 3 və 5. D variantı. 14 D. 15 Ə böyük sualdı bu da, biraz kiçildək. Cümlələrin xüsusiyyətləri əsasında Elervin -El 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 diaqramındakı yanlış fikirləri müəyyən edin. Kim danışmaq istəyirsə onun ağzından vururdular. Elə ağlıyırdı ki, heç kim gözündən yaş axdığını görmürdü. Deyir ki, bu e, demək üçbucaq 1-ci cümləyə, kvadrat da 2-ci cümləyə aiddir. Eee, bu daq baş budaq sxeminin oyğundur. Bu baş cümlələrin sxemidir, bu da budaq. Kim danışmaq istəyirsə bağlayıcı söz işlənirsə, demək budaq başdır. Ona görə bir səhv fikirdir. Bizdən də nəyi istəyir? Yanlış fikri istədiyinə görə elə məs iri götürürük. Yanlış fikir dediyinə görə biri götürülüb. Baxın, yanlış. Sura, baş cümlənin budaq cümləyə bağlanmasında şərt şəkilçisi iştirak edib. İstəyirdisə, istəməy, istəyər idisə. Gördünüz, qrammatikdən sonra artırılan heç vaxt şərt ola bilməz. Plus şərti tapmaq üçün də şərti çıxıb yerinə ma qoya bilərik. İstəyər demək olmaz. Deməli, şərt şəkilçisi deyil, iki də sərfdə. Xəbərlərin hamısı feilin eyni şəkili ilə ifadə olunub. İstəyirdisə indiki zaman vururdular indiki zaman gözündən e, ağ ağlıyırdı indiki zaman görmürdü indiki zaman. Hamsı indiki zamanda olduğu üçün ümumiyyətlə zaman şəkilçisi oldu, zəman şəkilidir. Üç düz fikirdir, amma bizdən səhv istədiyinə görə üçü götürmürük. Bağlayıcı sözdən istifadə olunub kvadratda deyil. Bağlayıcı sözdən burada istifadə olunub kim. Ona görə bu da səhv fikirdir. Daha doğrusu səhv olduğuna görə götürürəm. Cümlə üzvlərinin ikisi əfəzliklə ifadə olunub. Ağlıyırdı necə? Eləm. Bir bu, heçim gözünə, heç kim 2. Həqiqətən də elə ağlayırdı. Ağlamağın tərzin bildirir zərflik. Bir də e, kim görmürdü, heç kim. Bir də mübtəda burada nə ilə ifadə olunub? əvəzliklə. Bu demək düz fikirdir. Düz olduğuna görə götürməyəcəm. Burada e, qarışdırmayın kim danışmaq istəyirdisə, orada kim bağlayıcı sözdür. Onun ağzından vururdular. Onun ağzından vururdular ağzından vurmaq bilirsiz ağzından gəlib vurmurlar ki yəni struldlar frazeoloji birləşmədir onun ağzından vurmaq bütövlükdə frazeoloji birləşmədir ayrıca cümlə üzvü deyil ona görə baxın onun ağzından vurdular xəbərin tərkib hissəsidir amma burada deyir ki cümlə üzvü özü ayrıca cümlə üzvü deyil axı özündən sonraki sözlərlə birlikdə bir cümlə üzvüdür yeni frazeoloji birləşmənin tərkib hissəsidir ona görə də yəni beşi sırf bu sözü kvadratə aid eləyəcək erə ilə heç kim Demək, səhv fikir olur 1 2 4. 1 2 4. O da olur B variantı. B. Sonra 16 16, hə. Hansı cümlələrdə vergülün işlənməsi ilə bağlı səhvə yol verilmişdi? Hər kəs çelloğadır, ondan olmaz hünərdən. Onda olmaz hünərdən səs. Bax, hər kəs çelloğadır, onda hünərdən səs olmaz. Olmaz sonda gəl, əslində nöqtə qoyulmalıdı. Burda vergülə ehtiyac yoxdur. Onda olmaz hünərdən səs. Bu nə deməkdir? Onda hünərdən hünərdən əsər daha doğrusu. Bir şey var ki, cümlə dəyişilibdi. Bax, deyirəm ki, mən ə, mən məktəbə gedirəm. Mən gedirəm məktəbə deyəndə gedirəmdən sonra vergül qoymalı deyiləm ki? Söz sırasının yeri pozulub da, ona görə birdə səhvdir. Yanlışlığa deyir, səhvə, səhvə yol verilib, demək birdə. Kim ki qəzəbini coğlaya bilmir, həmişə məyus olur. Kim ki bağlaydıs söz olduğuna görə özünəsa təbii ki vergül olmur. Buduz fitirdi. Ma adamdan sonra vergül olmayacaq, səhv fitirdi. Ma adam çi olsaydı olardı. Nə qədər ki, bax, kimçidən sonra vergül olmadığı kimi, nə qədər çi dən də sual əvəzliyi plus çi olanla vergül olmur ki ədadından sonra vergül olmaz. Ona görə 4 də səhvdir. Ağlına gələn hər işi etmək ki, sonra peşman olmayasan, səf fikir 1 3 4. 1 3 4 də olur E variantı. Yəni 5 düzdür. Sözlərin hər ikisi əsasında klasteri tamamlaya bilməyən fikirləri müəyyən edin. Cadigərlik sözünün tələffüsünü yazaq. Transkripsiyanın içərisinə yazmayım yer tutur. Cə. Cətər rih. Belə parodiya. Karroziya. Demək, cadugər lich. Burda bir fərqli məqam. Cadugər Burda 1, burda da 1. Bu sözdə 2 fərqli məqam var. Korroziyada da bir dənə o anın əvəz olunub, bir fərqli məqam var. Deyə bilərsən, müəllim, ç bu üstü kəstirdiyin kimi deyilmə fərq sayılır? Fərq sayılmır o. Yəni səsdir də, o qız səsin verib. Bu niyə fərq sayılsın ki? Eyni samit qoşalığı var. Tələffüsə baxırıq biz bu zaman. 2 dənə r burda var, cadugərrək. Burda da korroziya, 2 dənə r. Düzdür. Demə Həm də düz fikir istirir və qarşılığı olan samitlə başlayır. C-nin qarşılığı ç-dir, K-nin qarşılığı da g-dir. Demək, e, düz fikir istəyir. Tərkibində uzanan sait iştirak etmir. Birində iştirak etdiyinə görə ikinci səhv fikirdir. Deyilişi ilə yazılışı arasında iki fərqli məqam var. E, Korroziyada bir fərqli məqam var. Ona görə bu da səhvdir. Ahəng qanununa tabe deyil. Ahəng qanunu dediyinə görə yazılı formaya baxacaq. A-n-m məsələn ə, u-n-i bir aradadırsa ahəng qanununa tabe deyil. İncə qalın tərkibində bir dodaqlanan sait var. Cadugərlik, burada u var. E, Korroziyada burada da o var. Düzdür. Hər ikisində bir dodaqlanan sait var. 1 4 5 düz. Ha, hə, bilməyən deyir. Bilməyən dediyinə görə səhv fikirdir. 2 ilə 3. O da olur C variantı. 1 4 5 düz, 2 3 səhvdir. 2 və 3. 10 8. Söz birləşməsi ilə ifadə olunmuş həm cins ismi xəbərli cümlələri müəyyən edin. E, hə, həm cins ismi xəbərli cümlə. Ən böyük şəhərlər respublikanın paytaxtı və nizaminin yurdudur. Nizaminin yurdudur, respublikanın paytaxtıdır. Əslində dıqıqtsar olunub. Həm cins sözlərdə bilirsiz, birinciyidəki şəkilçi ixtisar oluna bilər. Ona görə e, biri götürürük. Sabuncuda uşaq xəstəxanası, istirahət parkı və şahmat məktəbi istifadəyə verilmişdi. İstifadəyə verilib nə? Uşaq xəstəxanası, istirahət parkı, şahmat məktəbi. Amma baxın, ismin xəbərli deyil. Burda mübtədalarımız həmcəldir. Xəbər yox. Xəbər istifadəyə verilmişdi. Ona görə ikini çıxdıq. 11-ci əsrin 2-ci yarısında əsərlərin farsca yazılması bir adətə çevrilmiş, ənənə halına almışdı. Demək, ə e, ismi xəbərlidir, amma bu feili xəbərlidir. Ona görə üçü götürməyəcək. Vaçxanovun nəsr əsərləri, Kitabə əsərləyi, hekayəsi Riyazul Qız əsəridir. Riyazul Qız əsəridir, Kitabə əsərləyi hekayəsidir. Demək, hər ikisi burada görürsüz, hekayəsidir, dır ixtisar olub, sizi çaşdırmasın. Bəzi sözlərdə ola bilər. 1 də 4 də. Yeni yaşayış məskənləri şəhərin kənarında dənizin sahilində idi. Hamsında eyni şeye eliblər. Şəhərin kənarında idi, idi hissəciyi ixtisar olunub, dənizin sahilində idi. Şəhərin kənarında idi, dənizin sahilində idi. İkisi də yeni həmci süzüvlü ismi xəbərli cümlələrdir. Növbəti səfərimiz Qara Dağ və Qobustan idi. <coughs> Bu söz birləşməsi deyil, mürəkkəb sözdür. Daha doğrusu Qara Dağ, amma Qobustan sadədir. Ona görə olmaz. 6-da getdi. Söz birləşməsi deyil axı bunlar. Söz birləşməsi adı iki sözdən ibarət olmalıdı, ayrı yazılmalıdı. 1, 4 və 5. O da olur E variantı. E. 18 E. 19. Təbii sis mürəkkəb cümlələrin tərkib hissələri arasında məna əlaqələri nəzərə alaraq düzgün əlaqələndirməni müəyyən edin. 2 dəqiqə süçün su çox susdum. Demə, təbii siz mürəkkəb cümlələrin tərkib hissələri arasında məna əlaqələrinə nəzər alaraq düzgün əlaqələndirməni müəyyən edir. Biraz diqqət tələb edən sualdır. Əsas ə, bu tip suallarda ikinci tərəfə fikir verməlisiniz. Biri hadisənin səbəbini, digəri isə nəticəsini bildirir. Yəni səbəb-nəticə ilə əlaqəli təbili təbəssiz mürəkkəb cümlə istəyir bizdən. Horoz sülkələnsə bir cəngə tük olar, dəvətlik gələnsə bir ulağa yük olar. Baxın. Ə, əslində iki cümlədir. Baxın, birinci cümlə və ikinci cümlə. Aralarında vergüllə ayrılıb. Bura yazırıq: "Xoruz siltələnənsə bir çəncə tükü olar." Bura da yazılıq: "Dəvə siltələnənsə bir ulağa yük olar." Demək, ümumi tabesiz mürəkkəb cümlədir. Amma birinci tərəfi də tabeli mürəkkəb cümlədir, səbəb-nəticə əlaqəli. İkinci tərəfi də səbəb-nəticə əlaqəli tabeli mürəkkəb cümlədir. E, yəni tabesiz mürəkkəb cümlə iki cümlədən ibarətdir. 1-ci cümləsi tabeli mürəkkəb cümlə, 2-ci cümləsi də tabeli mürəkkəb cümlə. Bir cümlənin tərkibində 2 dənə mürəkkəb cümlə var. Yəni o 2 dənə cümləni birləşdirib bir mürəkkəb cümlə yaratmışıq. Bu yaranan cümləmizdə baxın, xoruz silgərənərsə bir çənçə tük olar, dəvə silgərənərsə bir ulağa yüç olar. 2 o cümlə birləşib bir zaman əlaqəli tabesiz mürəkkəb cümlə yaradıb. Amma bu, bizə deyincə səbəb-nəticə əlaqəsi tabesiz. Tabesiz olaraq zamandır. İki dənə səbəb-nəticənin tabelisi birləşib bir zaman tabesiz yaradıq. Ona görə bura səhv yazılmalı idi. Düz yazıldığına görə bu fikir səhvdir. Daha sonra davam eləyək. Bir dəqiqə bunu silim. Demək, bu fikir səhvdir. Fikirlər qarşılaşdırılır. Xəstəlik atlı gəlir, ancaq piyada gedir. Gedir nə xəstəlik, gəlir nə xəstəlik? Sadə cümlədir, amma tabesiz mürəkkəb cümlədir. Yazıb səhvdir. Öz səfin boynuna alır ki, səhvdir. Demək bu düz fikirdir. Axı bizən mürəkkəb cümlə istəyir. Burda da sadə cümlə verib. Deyir mən səhvəm. Həqiqətən də sadə cümlədə deyirsən səhvəm. Səfimin boyunun altına görə bu düz fikirdir. Səfriyini təsdiq edir də. Ardıcıl baş verən hadisələr sadalanır. Pərdə qalxdı, tamaşa başlandı. Pərdə qalxır, sonra tamaşa başlayır. Zaman deyilçi bu. Pərdə, yəni qalxdığı ilə tamaşanın başlaması bir olmur. Pərdə qalxır, başlayır tamaşa. Pərdə qalxandan sonra, yəni təsəvvür pərdə örtülürdü, oradan yavaş-yavaş pərdə hələ görmürük biz, oradan tamaşa başlayır olmasaq elə. Demə ardıcıldır, deyir düzdür, ardıcıldır. Bəli, götürəcək. Hadisələr eyni zamanda baş verir. Umac özün ağş bilər, qarğa özün quş bilər. Umac özün ağş bilər, qarğa özün quş bilər. Yəni ardıcıl deyil, umac ağş bilir, ondan sonra qarğa deyil, e qarşılaşdırma deyil, eyni zaman daxilində. Necəcə burdakı dediyi eyni zaman daxilində. Bax bu da. Və deyir doğrudur, düzdür. İki işdən birinin mümkünlüyü Bu çıxışından sonra Cəh müdir ona iynəli sözlər deyirdi. Cəhdə iş yoldaşları məzəmət edidilər yalnız. Hmm. Demək. Nə istəyir bizdən düzgün fikirlər. Demək, dem burada biraz şirinlik yeyibdi. Əslində yəni bu fikirlə heç razılaşmıram mən. Çünki niyə görə? Açın adi Qəzənpər Cazımovun təbiiiz mürəkkəb cümlələrdə nə deyim, bölüştürmə, daha doğrusu mürəkkəb cümlələr hissəsində. Bölüştürmə iləqəli cümlələri görün, mürəkkəb cümlələri görün. Cah-cah da, ya-yada bağlaç ilə bağlanır, düzdür? Hətta səfiləmənsə hardasa Güvənin dərsliyində də çox gözəl yazılıb bu hissəni. Sadə dim topluda veribdi ya, gətirib burada da salıb. Orda verib səhfin, yəni düzəltməyib gətirib burda da salıb çaşbaxtıq yaradıbdı. Sizə 2 dənə cümlə deyəcəm. Baxın. Vörüşdürmə ilə əlaqəli yəni mürəkkəb cümlələrdə ya iş növbəli şəkildə olur, yada ki, iki işdən biri olur. Deyirəm ki, ya sən yazını yaz, ya da mən video, məsələn, video çəkəcəm. Bax görürsüz? Deyirəm ya sən yazını yaz, ya mən video çəkəcəm və ya ya mən dərs izah eləyəcəm. Yəni ikimizdən birimiz ya sən dərsini yazmalısan, ya da mən video çəkməliyəm. Ya o işi görməlidir, ya mən işi görməliyəm, düzdür? İki işdən birinin mümkünlüyü ya ya da ilə düzəlir. Amma deyirəm ki, e, demək, cah yağış yağırdı. Cah külək əsir, cah yağış yağırdı. Görürsüz, növbəli. Külək əsir, yağış da yağır. İş növbəli şəkildə icra olunubdur. Cah məni danlıyırdın, Cah müəllim məni danlıyırdı. Məsələn, Cah da direktor əlini danlıyırdı. Bax, görürsüz, iç növbəli şəkildə. Cah müəllim məni danlıyırdı, Cah da mən, nə bilim, e, dərsmə oxumud, nəysə. Cah, Cah da olanda növbəli, ol demək, növbəli olur. Ya yada olanda iki işdən biri. Amma götürüb burada yazıblar, Cah, Cah dayılan, iki işdən birini mümkünlüyü. Nə onun surəcəh müdir ona inəli sözlər deyirdi. Cəht iş yoldaşları məzəmmət edirdilər. İcəşdən birinin mümkünlüyü. Ha, hə, düz isdir də bizdən. Əslində e, burada iki işdən birinin mümkünlüyü fikri səhvdir. Və əslində mən bunu düz götürməliyəm. Əslində düz götürməliyəm. Çünki burada iş növbəli şəkildə olmalıdır. Yazmalı ki, növbəli və burada yanlış deyib biz səhv götürməliyik. Çünki cəh Cahdayın olanda iş növbəli olur, amma neyyət ne? dim belə götürür. Dim sadəcə iki işdən birinin mümkünlüyü anlayışını bir yerdə bölüşdürmə iləqəli mürəkkəb cümləyə aidd edir. Yəni nə caha baxır, nə yaya baxır, götürür kişdən birinin mümkünlüyü, ona da adın qoyur bölüşdürmə iləqəli mürəkkəb cümlə. Ona görə açın Dövlət İmtahan Mərkəzinin test toplusunun ikinci hissəsi əlinizdə varsa, tabesiz mürəkkəb cümlələrdə 16-cı sual. Təbii siz mürəkkəb cümlədə 16-cı suala baxın. 16-cı sualda şərt olaraq iki işdən birinin mümkünlüyünün göstərildiyi mürəkkəb cümləni göstərin, təbii siz mürəkkəb cümləni. Cavab a çıxıb, a-da da, da gah-gahdanı veribdi. De. Demək, din belə qəbul edir. Yəni yanla, gahla qarışdırmayın. Gahı da görsəniz, iki işdən birinin mümkünlüyü kimi götürün. Yəni əvəlcimiz nədir? Din belə verir. Ona görə ona əsaslanıb əsas vəsait kimi əlimizdə odur. Ona əsaslanıb götürəcəyik 5-i, yəni biz səhv fikirdim. Yəni əslində bura düzə doğru yazılmalı idi. Yəni bu da onların bir qüsuru olsun. Sualda. Bu da səhv fikirdir. Cavab olur 2 3 4. Düzdür. Həmin testdə təbii siz mürəkkəb cümlələrdə də səhv eləmirəmsə 45-ci, 46-cı testdə deyir, "İki cümlədən birinin mümkündür." Hamsını sadə cümlə verir, birin mürəkkəb cümlə kimi verir, ya-yayın yada ya yada ya ya, ya nam verir. Amma bir də 16-cı sualda biz 16-cı suala görə Yəni bizə gətirib onu sübut eləyə biləcəyi biz burada da verə vermişik. Orda da iki işdən birinin mümkündür deyib cah-cahdanı verir. Bunu nəzərə alıb, demək, dim iki işdən birinin mümkündür deyəndə cahı da götürür, yanı da götürür. 5-i də səf çəkim götürürük, cavab oldu 2 3 4 C variantı. Getdik. Çox getdi desən. <coughs> Harda qalmışdı? 20-ci sual idi, təəssəf eləmirəm, bu neçənci sual idi? Hə, 19 getdi, getdik 20-yə. Hansı cümlə tamamlıq, mübtəda, zərfli xəbər sxeminə uyğundur? Tamamlıq, mübtəda, zərfli xəbər. Baxaq. Şah şahidlərin dindirilməsi hər şeyi tam aydınladırdı. Aydınladırdı nə? Şahidlərin dindirilməsi. Görürsüz mübtəda gəlib birinci, amma bizdə nə gəlmədi? Tamamlıq. Ona görə anı çıxdı. Nənəsinə nəvəsi ötən gün baş çəkmişdi. Baş çəkmişdi xəbər. Kim? Nəvəsi. Kimə? Nənəsinə. Nə zaman? Ötən gün. Tamamlıq, mübtəda, zərfliyi xəbər cavab olur B. Məlumat gətirən çox əziyyət çəkmişdi. Əziyyət çəkmişdi çox. Kim məlumat gətirir? Mübtəda zərfliyi xəbər olduğuna görə Əslində burada çox oxu məfllar, amma yox. Demək, mübtəda zəfli xəbərdir, amma bizə tamamlıq verilməyib. Buna görə C-də götürmürük. Ailə məktəblərə qəbul başlanmışdı. Başlanmış nə ki, ara məktəbə. Tamamlıq yoxdur, görürsüz. Bu da getdi. Dünən onlar rüzbəli cədvəl nə vaxtnə zaman dünən birinci zəfli keçilib, tamamlıq gəlməyib. Buna görə yenidə götürməyəcəyik. Cavab olur 20-də B variantı rahat cümlələrdir. Tapmaq olar. Mübtədası buraxılmış müəyyən şəxsi cümlələrdən birində qrammatik norma pozulmuşdur. Eşk Sultanı mənim qətlimə Eşk Sultanı mənim qətlimə fərman gətirib. Fərman gətirib Eşk Sultanı burada mübtədadır, amma deyir mübtədası buraxılan müəyyən şəxsi cümlə. Anı çıxdıq, mübtədə var. Düştü yenə dəli könül gözlərinin xəyalına Nəsimi. Kim nə bilir bu könlümün fikri nədir, xəyalına. Nəysə. Nə çönür? Mübtədamız var. Bey də getdi. Natavan Müjdə. Bu gün qətlinə gətirildi fərman. Fərman gətirildi qətlinə bu şəxsə cümlədədir. Ona görə C variantında çıxdıq. Nativan xitabdır. Mən öz qanım ilə dərdimə dərman etdim ki mən. Mübtədası var, deyini də çıxdıq. Gözlərəm yollarını hər an sənin. Hər an sənin yollarını gözlərəm. Gözlərəm ki mən. Mən yoxdur. Mübtədası buraxılıbdır. Qrammatik normada pozulub. Görürsüz, xəbər gəlib çıxıb əvvələ. İnversiya hadisəsi baş verməsi qrammatik normadır. Deməli cavab olur E variantı. Yəni, söz sırası pozulursa, cümlədə söz sırası xəbər əvvələ keçir, nə bilim mübtəda axıra keçirsə, söz sırası pozulursa, qrammatik normadır. Mübtəda da yoxdur, müəyyən şəxs cümləsidir. Edir cavab. Ondan sonra baxaq 22-ci suala. Doğrudur, yanlışdır. Sual cümlələrinin xəbəri əmr şəklində ola bilər. E, məsələn, yazı yazım əmər, yazı yazım, sual. Ola bilər. Birə a yazırıq, doğrudur. Sadə nəqli cümlənin xəbəri feilin bütün şəkillərlə ifadə oluna bilər. Bu sualdan bir dənə bir şey öyrəndik biz. Yəni öyrənəcəksiz daha doğrusu. Nəqli cümlənin xəbəri feilin əmr şəklində olmaz. Dəfələrlə izahlarımızda, yeni qruplarımıza keçəndə sınaqlarda da qeyd eləmişik. Nəqli cümlənin xəbəri feilin əmr şəklində olmaz. Yəni feilin bütün şəkilləri olmaz, əmr şəklində olmaz. Ona görə biz təf fikirdəyik bunu yazacağıq b. Əmr cümlənin xəbəri hər üç şəxsdə ola bilər. Mən yazım, sən yaz, o yazsın. Biz yazaq, siz yazasınız, onlar biz yazaq, siz yazın, onlar yazsınlar. Gördünüz? Mən oxuyum, sən oxu, o oxusun. Biz oxu, ə, oxuyaq, siz oxuyun, onlar oxusunlar. Yəni hər üç şəxsdə də oxuyum. mən oxuyum, sən oxu, o oxusun. Hər üç şəxsdə də ola bilər. C də düz fitirdi. Yazırıq A-ya A və C. Nəqli cümlənin intonasiyasını dəyişməklə sual və ya əmr cümləsinə çevirmək olar. Nəqli cümləni əmr cümləsinə çevirmək olmaz. Nəqli cümlə, nəqli cümlə gördünsə bilin ki, əmr ola bilməz. Əmrdə nəqli ola bilmir. Yəni əmr cümlənin xəbərinə nəqli cümlədə düşünə bilmərik biz. Bu da səhvdir. D. 1AC 2B-dir. 1AC 2B-dir. Cavab olur B variantı. 23B. 23. 23-ə baxaq. Gömətin itki hissələrinə aid düzgün fitrləri müəyyən edin. O bu əvəzlikləri cümlədə mübtəda olarsa onlardan sonra heç vaxt qoşma istifadə bilməz. Bir az yəni, deyim, gəlizdir bu, abtrendlər 11lər üçün amma necə olar? Məsələn deyirəm ki o haqqında danışılanları bilmirdi. O barəsində belə deyim, deyilənlərdən xabersiz idi. Bu haqqında danışılanları bilmirdi. Bu barəsində məsələn deyirəm ki əli haqqında danışılanları bilmirdi. Haqqında nədir qoşma. Onun haqqında, onun barəsində. İndi o işlə işte, əlinin yerinə o işdədir. O haqqında danışılanı bilmir. Bu barəsində danışılanı bilmir. Həqiqətən də o bundan sonra, ə, demək, mübtəda olanda o bu. Kim bilmir o nəyi haqqında danışılanı? Əvəzlik gələndə ə, Cümədə daha düzdür. Mübtəda olanda özündən sonra qoşma gələ bilər. Qoşma gələ bilər. Amma budadır ki, işlənmə bilməz. Ona görə bu səhv fikirdir. Bizdən düz fikirlər istirir. Biri çıxdıq. Bəzi modal sözlər vergül tələb etmir. Bənzətmə mənasında sanki, ruya, elə bel bunlar həqiqətən də düzdür. Tələb etmir bəziləri. İki düzdür. Cümədə ədattan sonra və ya əvvəl vergül qoyulmur. Bəli, mən gəldim. Hə, mən gəldim. Yox, oxumuram. Xeyr, istəmirəm. Təsdiq inkar ədatlarından sonra vergül olur. Əvvəldə cümlənin ortasında, hər iki tərəfdən, sonda ə, özündən əvvəl, əvvəldə də özündən. Sonra. Yəni ədattan sonra və ya əvvəl vergül qoyula bilər. Vergül qoyulmur, fikri səhvdir. Bəzən nidadan sonra vergül qoyulmur. Məsələn, deyirəm ki: Ay xanım, bura bax. Ay xanım. Ay xanım. Bura bax. Görürsüz aydan sonra. Yəni e, baxın I 50. Bura gəl. Kitab işlənəndə aydan sonra, aydan sonra yəni xitab gələndə çağırış nidalarını deyəndə "Ey oğlan, bura bax." Yəni çağırış nidalarından sonra xitab gələndə nidadan sonra birbaşa vergül qoyulmur. Yadda saxlayın. Xitabdən sonra vergül qoyuruq. Ona görə bəzi nidadan sonra vergül qoyulmur, düzdür? qoşmalar qoşulduğu sözlə birlikdə bütün cümlə özvləri vəzifəsində işlənə bilər. Məsələn, onun kimilər bunu bilməz. Kim onun kimilər? Mübtəda. Onun kimilərdir xəbər. Onun kimi oxudum, zərflik. Sonra onun kimi qız, təyin. Nə qaldı tamamlıq? Uşaq haqqında danışdım. Uşaq haqqında. Burada da oldu tamamlıq. Demək, bütün cümlə özvə kimi işləna bilər, düzdür? 2-dir, 4-dür, 5-dir. 23-də doğru cavab 23-də. 2, 4 və 5. 245. 24. Hansı cümlələrdə söz birləşməsi ilə ifadə olunmuş tamamlıq işlənmişdir? Söz birləşməsi ilə. O mazudla əlini üzə vurub yanağını daha da qaraltdı. Niyə vergül qoymursunuz burada? Feilli bağlamadan sonra vergül işarəsi olur, ıbdan sonra. Yaxşı, yəni bunu keçmiş zamanda düşəcək. O mazudla əlini üzə vurub yanağını qaraltdı. Qaraltdı nəyi? Yanağını, vurub nəyi? Əlini, vurub nəyi? Əlini, nəyə? Özünə hansı mazudla? Yəni burada söz birləşməsi yoxdur. Tamamlıqlar sadəcə isimdir. Ona görə biri çıxdıq. Oktay həm tətilin, həm də ətrafında baş verən digər hadisələrin mənasını dərk edə bilmirdi. Demək, dərk edə bilmirdi kim? Oktay nəyi? həm tətilin həm də ətrafında baş verən hadisələrin mənasını. Bütövlük ağları tutdu məni. Nəyi? Həm tətilə, həm də baş verən hadisələrin mənasını. Tətilin mənasını ona görə parçalamayacaq. Hadisələrin mənasını. Yəni söz bölməsinə ifadə olmuş tamamlığı istənilir. İkini götürürük. Mən onun gözlərində məhəbbətli də son sözümü gözləyən intizarı da görürdüm. Görürdüm nə də onun gözlərində. Hə, bu konkret yerdir, məkan deyil, ha, yadda saxlayın. Ob'yekt önə çıxıb da, ob'yekt öndədirsə tamamlılıq götürəcək bunu. Natiq Məmminin belə bir qızıl qaydası var. E, yəni bunu baxa bilərsiniz. Yəni gedəcəyimiz bir yer deyil, sadəcə bir ob'yektdir o. Ona görə onu e, zərf kimi götürməyin. Yayda bu suyun hər damcəsi bir qızla bərabər olur. Bir qızla bərabər olur nə? Suyun hər damcəsi. Suyun damcəsi bu mübtədadır. E, demək, tamamlıq deyil. Onaca 4-ü çıxdıq. Əskərlərin yaxşı məqsədlə gəlmədiyini hamı duyurdu. Duyurdu kim? Hamı. Nəyi? E, əskərlərin yaxşı məqsədlə gəlmədiyini. Əskərlərin gəlmədiyini. Bu da olacaq tamamlıq. Demək, 2-dir. 3-dür və 5-dir. 2, 3, 5. 24-də cavab olur 2, 3, 5. Düzdür. Sonra 25. Görək nə qədər qalıb. Hə. 25. Zərflə bağlı doğru fitirləri müəyyən edin. <laughs> Baxaq. dafən bağlı doğru fitillər müəyyəndir. Bütün cümlə üzvləri vəzifəsində işlənə bilər. Zərf bütün cümlə üzvləri vəzifəsində işlənə bilər. Deyirəm ki, yuxarılar bunu bilmir. Kim yuxarılar? Sonra yuxarı mərtəbə təmizləndi, təyin. Mübtəda təyin. Sonra deyirəm ki, gecdir. Xəbər, yuxarı mübtəda, xəbər, təyin. Yuxarını təmizlədim, haranı? E, tamamlıq. Sonra nə qaldı? İndi gəl nə vaxt nə zaman o zərflik. Zərfdə dəfirlər. Demək, doğru fircsədə görə bir düzdür. Bütün cümlə üzləri ola bilər. Digər nitq hissələrindən fərqli olaraq ismin xüsiyetini daşıya bilmir. Bu səhv fikirdir. Deyirəm ki, yuxarılar, aşağılar, yuxarılar bundan xabersiz idi ki, yuxarılar, yuxarı sözü harda gəlir gəlsin, o da bilirsiniz ki, zərfdir. Yuxarılar bunu bilmir ki, isimləşdi də. Yəni ismin xüsiyetini daşıyır. İsmin şəkilçisini qəbul edir, yəni Demək, doğru fikirdir, bu səhv fikirdir. Zaman zərfləri həmişə hərəkətə aid olur. Deyirəm ki, indi gecdir. Gecdir, xəbər, nə vaxt, nə zaman indi. Indi zaman zərfi deyil, zaman zərfi. Nəyə aid oldu zərfə? Görürsünüz, həmişə hərəkətə aid olmur, zərfə də aid ola bilər. Demək, bu səhv fikirdir. Həm təsriflənən, həm də təsriflənməyən feillərə aid ola bilər. Indi gedib zərf. Və indi getdi. İndi gedərkən, indi gedəndə təsdiiflənməyən məsəl feli bağlamaya aid olur. Bir də indi oxudu, indi gəldi təsdiiflənən felə aid ola bilər. Demək, aid ola bilər deyir, düzdür. Çömətin itki hissələrindən qoşma və ədad ilə amonimlik yarada bilər. Zərf qoşma ilə ədadla namonimlik Zərfin qoşma ilə ədadla amonimlik... hə. Deyək ki, əvvəl mängərdim, sonra sən gəldin əvvəl sonra nədir burada zaman zərfləri. Amma deyirəm ki, səndən əvvəl, səndən sonra, çıxışlıq aldıqdan sonra, gələndən sonra, çıxışlıq aldıqdan sonra gələndə olur ə, qoşma. Qoşma oldu, zərf oldu. Ədatla necə omonimlik olar? Zərfin ədatla omonimliyini deyək. Demək, qız tək yaşayırdı. Yaşayırdı yaşamanın tərzin bildirir. Tək yaşamaq. Təkdən sonra görs feil gəlir. Zərfdir. Bir də deyirəm ki, Tək sən lazımsan. Ancaq sən lazımsan, yalnız sən lazımsan. Təkcə burada nə oldu? Ədat oldu. Düzdür? Düzdür. Demə 5 də düzdür. Bütün düzəltmə zərflər zərfinin özündən yaranır. Bütün düzəltmə zərflər zərfinin özündən yaranır. Bütün düzəltmə zərflər. Məsələn, deyirəm ki, cüc ilə danışır. Cüc nədir? İsim. İsimdən nə düzəldi zərf? Demək, düzəltmə zərflər zərfin özündən yaranır. Yalnız bu fikir səhvdir. İsimdən də yaranıb elə də gördük. Ehtiyatla davranırdı, isimdən yaranıb. Cəsarətlə danışır, isimdən yaranıb. Bilirlər. Demək, 6 da səhv fikirdir. Cavab olur 1, 4, 5. Bax, bir dənə sənəsciyidim burada. İndi başından oyna. Nəsə, 1, 4, o da yorulmuşam. 1, 4, 5. 2 3 6 səhvdir. Cəhnnəbə bağlı doğru fikir istədiyinə görə 1 4 5. Daha sonra gə görək bura. 25 getdi, az qaldı. Sevinirəm. 25 getdi. Nə qaldı? Hə. 26. Dünənki qorxulu hadisə cəsarətli hərəkətimizə mane olurducu. Yəni klassik suallardır demin səf fikirləri göstərən əslində belə bu tip suallar ələdici olur. Dünən zərfindən, dünənki sifəti düzəlir. Zərfdən düzəlmish sifətdir. Düzdür? Nə istir bizdən səfi istəyir. Qorxulu feldən düzəlmish sifətdir. Qorxmaq felindən qorxu ismi düzəlib, qorxu ismindən qorxulu sifəti. Feldən yox, ismindən düzəlibdi. Söz ismindən düzəlib, kökü feldir. Ona görə feldən düzəlmish səfdir, səfi götürəcək. Biri ikidir. Hərəkətimizə mənsubiyyət və hal şəkilçiliyi ismindir hərəkət ismi bizim hərəkətimiz mənsubiyyət hərəkətimizə yönlü yönlü çal düzdür üç düzlü götürməyəcək mane olurdu keçmiş zamanda olan mürəkkəb fel mane olurdu vurğunu aratıram ırın üzərinə indiki zamanda bu idi hissəcidir demək dörd səf fikirdir keçmiş yox indiki zamanda cəsarətli ismən düzəlmiş sifətdir cəsarət cəsarətli düzdür nə nədir burada cəsarətli hərəkət düzdür ismən düzəlmiş sifətdir səf Fikirlər oldu 2-də, bir də 4-də. Demək 26 oldu 2 4. 27. Elervin diaqramına əsasən uyğun bəndləri müəyyən edin. Beynili və şərtli. Hər ikisinin ümumi ismi də bura yazırıq A. Qəbul etdi şəkilçinin hal yoxsa mənsubiyyət olduğunu ancaq birləşmə və ya cümlə daxilində müəyyən etmək olar. Ee, baxın, ağıl e, alın beyin belə ya, mən onu izah eləmişdim sizə. E, demək, buraxılış imtahanı, 11-lər üçün olan buraxılış imtahanında izah eləmişdim. O hissə videoda var idi. E, yəni tapmasanız həmin videonu deyirəm, linki yerləşdirərəm, oradan baxa bilərsiniz bu hissəyə. Beyin, ağıl, ardıcı gəlirəm. Alın, sonra burun, boyun, çiyin, qoyun, qucaq, qayın oğul əyin. Bir də könür. Bu tip sözlərə yalnız yalnız Mənsubiyyət artıranda son saiti düşür. Milli mənşəli sözlər. Amma bəzi sözlər var ki, şəkil, fiçir, isim, cisim, ətir, sətir, fəsil, bu tip sözlər və sair, bu tip sözlər alınma sözlərlə həm hal, həm də mənsubiyyət artıranda düşür. Demək, şəkil, fiçir, ətir, sətir, isim, cisim, fəsil bu tip sözlərin mən hansı halda və ya mənsubiyyətdə olduğunu bilə bilmərəm. Amma beynin i-si düşübsə mən biləcəm mənsubiyyətdədir, düşməyibsə biləcəm haldadır qoyunun, yəni qucaq mənasında qoyunun isı uusu düşübsə biləcəm ki, mənsubiyyət də düşmübsə biləcəm halda. Alnının ığısı düşübsə, alnım, alnım. Bilirəm ki, düşübsə, demə bu mənsubiyyətdir. Burunun, burunu, burnum deyirəmsə, burnum. Demə mənsubiyyət. Amma deyirəm ki, məsələn, burunun, burunun yazılanda burnun. Bax görürsüz burundur. U düşübsə, demə düşübsə mənsubiyyətdir. Düşmübsə belə olacaq. Bu runu Halda belə olacaq. Qurun u qalacaq. Demək, e, hal mənsubiyyət olduğunu bilmirəmsə b-y yazıram. Şəkil sözünə milli sözlərə aid deyil. Yerinə görə düzəltmə söz hesab etmək olar. Fikri yazı, şəkilli yazı. Şəkildə şəkilli yazı deyə bilərəm. Yəni şəkil söz orada i düzəltmədir. İsimdən sifət düzəldilib. Şəkilli yazı, fikri yazı deyir ya, orada fikri. Fikirdən fikri. Şəkildən şəkilli. 1 Yəni düzəltmə söz kimi buna aid eləyə bilər. Hətta gəlin sizə bir şey də deyim. Şək şübhə var idi dilimizdə. İki ç ilə yazılır. O mənə şək deyilir, şübhə elir. Bax, şəkli insandır. Şəkli, hətta belə olur. Demirli, xəttli, xətsiz. Xətt deyirəm ki, xətsiz sütun. Xətt yazılmır. Xəttli, xətsiz necə olur? Xətsizliyi olmur, çünki tının biri düşür də. Xəttli şəkildə də çının biri düşəcək. Görürsüz, yəni düzəltmə söz kimi də işlənmə bilər. Ona görə bu aid oldu içəyə. Beyni sözü getmə sözcümə işlənmir. Söz, söz kökünün ikinci yazısında say düşmüşdü. Hər demə hə, ancaq isim kimi düşünülə bilər, ancaq isim kimi düşünə bilər bu. Bu həm isim ola bilər, həm sifət. Söz kökünün ikinci yazısında hərkində düşübdü. Y-ni yazırıq bura. Demək 1d de, 1d 2 A-nı E, 3 də C və B. 1 də 2 AE 3 CB. Hə, şur. Gəldik mətninə. Mətni oxumuram. Çünki oxuyub vaxt itirəcək. Özünüz oxuyun. Üzərində rəqəm yazılmış ifadələrin hər birinin ən azı iki qarşılığını müəyyən edin. Baxaq üzerində rəqəm yazılmış nüfuz etmək. Burda nüfuz etməkdir, üzərinə rəqəm yazılmış. Gəlin böyüdüm sizə görün. Hə. Üzərində rəqəm yazılmış iki söz var. Nüfuz etmək, bir də hardadı, hardadı, hardadı? Xaos. Düzdür? Nüfuz etdi, təsir etdi, bax. İnternet həyatımıza elə nüfuz etdi, elə sürətlə təsir etdi, keçdi, daxil oldu, təsir etdi, daxil oldu, keçdi. Hansı istəsəniz yaza bilərsiz. Xaos, qarışıqlıq, özbaşınalıq, sonra qaydasızlıq, nizamsızlıq, xaosun qarşılığı. Qarışıqlıq, qaydasızlıq, nizamsızlıq, özbaşınalıq yaza bilərsiz. Ondan sonra. Eee, növbəti sual nədir? Altından xətt çəkilmiş cümlənin üslubi baxımından düzəlişə ehtiyacı olub-olmadığını yazın və fikrinizi əsaslandırın. Altından xətt çəkilmiş cümlə Baxın, hava limanlarının qatarlarının uzaq yola çıxan bəralərin hərəkəti mümkün olmayacaq. Sizcə bu cümlənin üslubi baxımdan düzəlişə ehtiyacı var, yoxdur? Bir dənə baxın. Ha. Hə, baxın, vaxtımız var elə. Hava limanlarındakı, baxın, hava limanlarının qatarların uzaq yola çıxan bəralərin hərəkəti mümkün olmayacaq. Üslub baxımından nəsə səhv görürsüz burada? Əlbəttə səhv var hava limanlarının qatarların uzaq yola çıxan bəralarının hərəkəti. Hava limanının hərəkəti olur. Burada vergül var. Hava limanının hərəkəti mümkün olmayacaq. Hava limanı nəqliyyat vasitəsidir. Əlbəttə ki, üsbu səhv var. Yazacaq, yazmalıyıq ki, hava limanlarındakı nəqliyyat vasitələrinin, vergül, qatarların uzaq yola çıxan bəralarının hərəkəti mümkün olmayacaq. Yəni hava limanlarındakı nəqliyyat vasitələrinin vergül qatarların belə üstüv baxımından səhv bu da orijinalı belə olacaq. Sonra növbəti sual. 30. Verilmiş hər bir Hara getdin? Bax, gəl burax, qutarıram axırı. Verilmiş hər bir fikrin doğru və ya yanlış olduğunu mətnə əsasən əsaslandırın. Bu cavab kartında olur. Uşaqlar üçün ayrıca çağız olur da, abiturientlərimiz üçün. Cavab kartında orada fikirlər yazılıb, doğru və səhv olduğu qeyd olunubdur. O cavab kartı təbii ki, bizim müəllimizə gəlib çatmır da. Yəni onu imtahan nəzarətçisinə verib çıxırlar. Ona görə, yəni bu sualın təbii ki, cavabını biz deyə bilmərik. Ona görə də, yəni 30-cu sualın təəssüf ki, sualın şərti elimizdə yoxdur. Yəni ola da bilməz, təbii ki, mümkün deyil o artıq nəzarətçidədir və yoxlanışa gedibdir. Bu qədər, deməyə əziz abituriyentlər, ümid edirəm ki, yaxşı yazmısınız. Çətin suallar idimi? Xeyr, çətin suallar deyil. Əgər, yəni məsələn, ə, bizdə hazırlıqda olan abituriyentlər artıq topluluğun çox rahatlıqla işdilər və çətinliyi çəkmirlər. Əgər siz də, yəni topluluğu rahatlıqla işləmisinizsə, işləyə bilirsinizsə, bu tip suallarda çətinliyi çəkməyəcəksiniz. Əsas tələb olunan şey tələb olunan şey sizdən diqqət və e, yenə yəni, fikrinizi suallara cəmləmə. Vəssalam. Yəni bildiyiniz, gördüyünüz suallardır. Qeyri-adi, vauldəcək bir şey yoxdur burada. E, məntiq məntiqiniz lazımdır, biliyiniz lazımdır. Tək bili hə, həll eləmir. Tək məntiq də həll eləmir. Həm məntiqiniz olmalıdır, həm biliyiniz olmalıdır. Bu qədər çalışacağam inşallah ədəbiyyat suallarında izahlarını sizə təqdim edeyim. Eləyim. Bu qədər. Yəni çox uzatmayım. Nəsə qaranlıq qalan bir şey olarsa, rəylərdə yazmağı unutmayın. Son olaraq bu izahdan sonra bəyəndisə video izahımızı və digər izahların da ardın gəlməyini istəyirsinizsə, kanalımıza abunə olmağı, bəyəndinizsə bəyəndi düyməsinə basmağı unutmayın. Hələlik